Mən öncə üç qonağımızı təqdim edirəm. Milli Məclisin deputatı Nigar xanım Arpa Darayı. Xoş gəlmişsiniz Nigar xanım. Xoş gördük, təşəkkür edirəm dəvətə görə. Yeni 2022-ci il münasibəti ilə sizi təbrik edirik. Necəsiniz? Çox sağ olun, çox gözəl, çox əla hiss edirik özümüzü. Mən də fürsətdən istifadə edərək bütün azərbaycanlıları qarşıdan gələn bu həmrəylik günü münasibəti ilə təbrik eləmək istəyirəm. Hər kəsə can sağlığı arzu eləmək istəyirəm. Bu əslində bu il çox özəl bir il oldu, çox önəmli bir il oldu. Çünki bu ilk ildir ki, belə deyim, müharibədən sonra biz Qarabağımızla, Şuşamızla birgə keçirdik. İşğaldan azad olmuş torpaqlar larımızla birgə keçirdik və çox gözəl, çox qürur verici bir hisslərdir. Bu il ərzində bir çox işlər görüldü. Çünki həmin o ərazilərdə artıq bərpa işlərinə başlanılıbdır və çox sürətlə görülür bu işlər, çox sevərək görülür bu işlər. Ona görə əminəm ki, bir neçə il sonra Qarabağımız ən gözəl bir məkana çevriləcəkdir. İnşallah, təbii ki. Biz də buna inanırıq. Və Nigar xanım, mən bir də soruşmaq istəyərdim ki, parlament diplomatiyası, diaspor diplomatiyası 2021-ci ilə necə başa vurdu? Və bizim gözləntiləriniz nə olacaq? Mən düşünürəm ki, ümumiyyətlə, biz çox gözəl bir ənənəyə başladıq. Müharibə zamanı həm cəbhədə ordumuz qalib oldu təbii ki və hər bir azərbaycanlının ürəyi onlarla birgə döyünürdü, bizim əskərlərimizlə döyünürdü və ona görə həm diaspor diplomatiyası olaraq, həm xaricdə yaşayan azərbaycanlılarımız doğrudan da çox gözəl bir həmrəylik göstərdi. Biz informasiya müharibəsində də Ermənistanı məğlub edə bildik və bu ənənəni biz davam etdirməliyik. Bu günlər ərzində, bu il ərzində parlamentdə deputatlarımız çox aktiv oldu. Yəni, bacardığımız qədər həm komitələrdə, həm iclaslarda, həm beynəlxalq platformalarda çox aktiv olmağa çalışdıq. Çünki bu qələbəmizi biz mütləq olaraq təsdiq elətdirməliyik və hər bir platformamızda, bütün platformalarda, bütün beynəlxalq təşkilatlarda bildirməliyik ki, vəziyyət necə idi. Göstərməliyik ki, Ermənistan bizim ərazilərimizi işğal eləmişdi, dağıdıbdır tam olaraq o əraziləri və ona görə bu baxımdan çalışdıq aktiv olaq və hesab eləyirəm ki, bu iş davam etdirilməlidir. İndidən də sonra biz artıq tək bizim diplomatlarımızdan, tək Xarici İşlər Nazirliyindən, tək təbii ki, parlamentdən gözləntilərimiz olmaqla yanaşı bizim diasporumuz çox aktiv olmalıdır. Diaspor nümayəndələrimiz, bizim ekspertlərimiz, bizim influencerlərimiz, bizim xaricdə yaşayan aktivistlərimiz çox aktiv olmalıyıq. Çünki bizim region çətin bir regiondur. Əlbəttə. Və biz hər zaman güclü olmalıyıq. Bəli. İnşallah elə də olacaq. Bir daha təbrik edirəm hər kəsə. Çox sağ olun Nigar xanım və eyni zamanda bizim də gözləntilərimiz sizlərdən də dediyimiz kimi dünyada yaşayan azərbaycanlılardan da soydaşlarımızdan da çox böyükdür. Həm də bu böyüklük ondan ibarətdir ki, biz həmrəy olmalıyıq, bir olmalıyıq, bərabər olmalıyıq ki, daha böyük addımlara doğru gedə bilək. Mən təşəkkür edirəm sizə Nigar xanım. Çox sağ olun. Çox sağ olun. Bayramınız mübarək. Qarşılıqlıdır. Çox sağ olun əzizim.